Böyük ehtimalla Qarabağda müəyyən qarşı durmalar, yaxud onun daha sərt forması olan antiterror əməliyyatları həyata keçirilə bilər. Xankəndindəki keçirilən dünənki miting göstərdi ki, bu Ruben Vardanyanın, Arayik Artunyanın çalışmalarının nəticəsi deyil. Onların arxasında böyük güclər, Fransa, Rusiya və güya Qarabağ problemindən əl çəkmiş kimi görünən Ermənistan dayanır. Beynəlxalq təşkilatların bəziləri, xüsusilə də BMT, çox prinsipsiz mövqe sərgiləyir. Hadisələrin məğzinə varmadan Azərbaycanı qınayan tövsiyələr şəklində qərarlar verir. Dünya hədsiz subyektiv olub. Beynəlxalq təşkilatlar da onun kimi. Azərbaycan əvvəlki dövlət deyil. Qalib ərazilərinin bütövlüyünü təmin etməyə qadir olan dövlətdir. Böyük ehtimalla müəyyən qarşıdurmalar yaxud onun daha da sərt forması olan antiterror əməliyyatları həyata keçirilə bilər. Çünki Xankəndindən separatçıları Ruben Vardanyanın, Arayik Artunyanın başına toplanmış terrorçuları uzaqlaşdırmadan müəyyən nəticələrə gəlmək çətin olacaq. Bu il üzrə əmək pensiyalarının orta aylıq məbləği 372 manat təşkil edib. Xəbər veririk ki, bunu Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov deyib. Onun sözlərinə əsasən, gələn il üzrə bu məbləğ 423 manat proqnozlaşdırılıb. DSMF sədri qeyd edib ki, bu il üzrə gözlənilən yaşa görə əmək pensiyalarının orta aylıq məbləği 399 manat, gələn il üzrə isə proqnoz 456 manat müəyyənləşib. Son illər araşdırmalar nəticəsində 32 mindən artıq şəxsə əlavə ödəmə müəyyən olunub. Xəbər veririk ki, bunu Dövlət Sosial Müdafiə Fondunun rəhbəri Himalay Məmişov 2022-ci ilin yekunlarına dair mətbuat konfransında deyib. Onun sözlərinə əsasən, növbəti dövrlərdə də araşdırmalar nəticəsində rəqəmlərin artması istisna edilmir. 2022-ci il ərzində 190 minə yaxın şəxsin əlilliyə görə pensiyası dayandırılıb. Səbəb isə əlillik müddətinin bitməsi olub. Yenidən müraciət edənlərin pensiyası tam şəkildə bərpa olunub. Çatlasın o yaltaqlığı bizə örgədəni. Gör və gör olsun. Kim örgədib o qorxaqlığı, o yaltaqlığı örgədəni gör, gör və gör olsun. Gör çatlasın. Daha mən həminki adam deyiləm. Eşək kimi miniflər mənə əlildir. İş vermiblər. Vaksini zorla vurdular. 8 il pensiyamı bu oğru hakimiyyət. 8 il pensiyamı oğruyum. İşləmək hüququmu gəmirib. Gəmirici hakimiyyət. Bütün haqlarımı, bütün hüquqlarımı gəmirib. Özləri mış kimi yeyirlər, mış kimi oğruyurlar, aparıb ora bura dürtürlər, saxlayırlar. İşlər çıxanda da, pensiya çıxanda da xımır xımır mış kimi yeyirlər.